2017-ci il, sentyabrın 24-də Sumqayıt şəhər avtovağzalının ərazisində 27 yaşlı Amal Nadirli qətlə yetirilib. Dedim ki, filan maşından çeşkayla getdilər. 18-in qrupunda bu düşdü. Mən gəldim, yaxınlaşdım, bunu astıca sənəsin burasından bir nəvər elədim. Quldurluqla əlaqədar qəsdən adam öldürmə ittihamı ilə ümumilikdə 59 il müddətinə azadlıqdan məhrum olunan Fərid Bağırzadə, Murad Eyvazov, Əkbər İskəndərov və Kamran Qurbanovun cinayət işi. Oğlan mənə dedi ki, nə istəyirsən götür. Ceyhun Həmidovun təqdimatında bu axşam saat 19:30-da Kriminalda.